Mən birinci dəfə idi ki, Qarabağın yəni bir oyunda bu qədər çox gol epizodu yaradıb ondan istifadə eləyə bilmədiyini gördüm. Yəqin siz də xatırlamazsınız ki, bu qədər çox gol epizodu olsun, amma onlardan yararlana bilməsin komanda. Burada biz deyə bilərim ki, yəni komanda Lüdoqorets-lə oyunun hələ də eyfariyasından çıxa bilməyib. Çünki yəni belə bir şey olmamış. Yəni bunu nəyə bağlamaq olar? Nəyə əsas? Komanda yaxşı oynayır, top saxlayır. Yəni hər şey edirdi. Yəni komanda Polşalı jurnalistlər də hamısı bizə deyirdilər ki, yəni burdadılar. Çox yaxşı oynayır komandanız, amma hamısı yəni belə təəccüblü idilər. Bir də ikinci sualım da olacaq ki, ötən oynayan Lüdoqorets-dən oyunda meydana daxil olandan sonra özlərini yaxşı tərəfdən göstərən Ciza və Nərmanı bu oyunda meydana buraxmadınız. Yəni səbəb nə idi? Yəni oyuna müdaxilə etmədiniz, yəni gözləyirdiniz, yəni hələ də ümidiniz var idi Zubirə, Leandronu dəyişdiniz digərlərinə. Yəni bu qədər. Colleague from Azerbaijan gives you two questions. The first question was, he cannot remember that the Qarabağ in one game create a lot of chance but cannot use, don't score not more one goal. I think that Mr. Bulbaum also cannot remember. It may be a result when after the 7-2 result after Lüdoqorets that they cannot be scored today. First question, why? And the second question was, in the Lüdoqorets from the bench come in the game Gija and Tagma, who played good. Why they didn't come today in the match? İlk olarak eyforiyaya inanmıyorum olsun. Çünkü psikoloji olarak borçlardan yolculuklarım var olmuştur. Geydettiğim gibi eğer böyle bir eyforiyaya olsaydı tam oyundan çıkardı borçlar. Yani belki tatlı bir borçlarımız oldu. Ama belki benim qapısını nəzərə almaq lazımdır. Həqiqətən çox yaxşı oyun göstərdi. Vətəşlər də müdaxilə eləyib, qorxu olsa da, amma bəzən sonunda müdaxilə eləyirdilər. Oldu belə hallar olur. Bəzən görsən, xeyli sadəq olur, çoxdur. İstifadə edə bilirsən, bəzən görsən, qorxu olur, bir olaraq sayı yoxdur, amma görsən, nəticə olur. Yəni, buna görə çox qanaat deyiləm, əgər biz bunu yaradırıqsa, yəni bu qorxuları bizdə çox olursa, inşallah mənim komanda gücüm oyunu qura bilir və inşallah bəlkə daha razı olacaqlar. Həm də ki, istər-istəməz futbolçuların çoxu Çempionlar Ligasının play-off mərhələsində ilk dəfə oynayırdı və istər-istəməz rank qalxdıqca biraz həm həyəcan çoxalır, həm məsuliyyət əlbəttə ki çoxalır. Bunlar biraz ilk oyunda həmin həyəcan var idi, hansı ki, son maçlarda istər-istəməz bəlkə bu həyəcan maniə olurdu. Amma ümumən, buna qədər futbolçularını qınamıram, çünki futboldur, belə hallar çox görmüş oyunlarda. O yol dəyişmələrə müdaxilə ediləsi bir səbəb yox idi o qədərdə, çünki sadəcə bir dəyişiklik elədik ki, hansı ki, bəzən dəyişikliklər oyunu yaxşılaşdırır, bəzən oyun həmsinə bilərdir. Buna görə oyun normal gedirdir. Məsələn, son bir 10 dəqiqə ola bilər ki, biraz tam açıqdır. Bu dəqiqdən sonra əksinlik daha çox tutdular. O da istərsən, biraz oyun tempi aşağı düşdükcə hallar olmağa başladı. Çünki görmək dərdələri çox oldu. Biraz uzaqda dəqiqələ biləcək, hansı ki, oyunu son dəqiqələrdə tam səhəmiş ələ bilmədik. Bu da normal futbolun bir hansının bir işlərindəndir. Bunu belə, mən Bakıda lazım olsa artıq dəyişikliyi ya oyunla kimi heyəti dəyişik etməyə və yaxud oyun geçişatını dəyişik etməyə eləyəcəyik. Amma belə oyunlarda bəzən həyəcan görsən mani olur. İstərsə o iki oyun səfərdə edir. Yəni, belə, hansı bir səhər vaxtda mal deyilir ki, məqlub olmuşdur, nəyə görə, həyəcana görə və yaxud mənim qorxularım vurmadıq deyə. Əksinə, inşallah çalışırıq ki, düzgün oyuna baxıb, düzgün analiz edir ki, Bakıda çatışma cəhətlərə adam qaldırmalar. Təşəkkür edirəm.